Sponsor Medical Park Hastaneleri. Hoş gördük sizi, əziz tamaşaçılar. Medical Park Hastanelerinin sponsorluğu ile Can Güdən efirdədir. Bugün studiyamızın çok maraqlı qonağı var. Daim bizim studiyaya qonaq gəlir ve maraqlı məlumatları ilə insanlarımızı, tamaşaçılarımızı məlumatlandırır, marifləndirir. Qonağımı sizə təqdim etmək istəyirəm. Araş Estetik Klinikasının ağız və üz çənə cərrahı implantolog Dr. Sənan Xankişiyevdir. Salam, Sənan doktor, necəsiz? Sağ olun. Çox hoş gəlmişsiniz. Hər dəfə gələndə çox maraqlı söhbətlər edirsiniz və mənə o qədər suallar verirlər. Deyirlər ki, çox maraqlıdır, sizin əlaqə nömrələrinizi alırlar. Çox təşəkkür edirəm ki, studiyamıza bugün də vaxt tapıb gələ bilmişsiniz. Bugün gəlin elə implantlardan danışaq, çünki ən çox verilən suallar budur. Bəli. İmplantlar haqqında yenilikləriniz nədir? Yeniliklər odur ki, indi demək olar ki, kəsiksiz üsullarla biz bu implantları icra, yəni əməliyyatlarını icra edirik və aktiv orqanik implantlar, hansı ki, bioloji aktiv implantlardır, sümü ilə daha tez birləşir, onları biz meydana çıxardıb, pasiyentə təqdim edə bilirik və sümü, insan sümü materialları, hansı ki, sümü ilə daha tez, daha mükəmməl birləşir, onlar öz innovasiyalarını yəni göstərir. Və dişlər, dişlərin 3D forma ilə, məsələn, kompüter qrafikası ilə, texnologiya ilə, dizayn ilə yığılır və mükəmməl istifadəyə pasiyentə verilir. O kəsiksizdir deyirsiniz, yəni ümumiyyətlə kəsik olmur, yoxsa çox millimetr? Balaca elə bil deyək ki, bir implant üçün 2-3 millimetr kəsik istifadə eləmək olar. Çox balaca. Qabaq biz açırdıq məsəl üçün daha çox. İndi burada az açılır. Şişkinlik az, zədələnmə az. Yəni, pasiyentin diskomfortu az, yara sağalması tez, ağrı stadiyası, demək olar, mərhələsi yoxdur. Yəni, bu formada pasiyent daha rahat razılaşır bu mikrocərrahi prosedura. Bir də bu estetika məsələsinə gəlin müzakirə edir. Bu seçimi kim edir? Yəni, o çox mu ağ seçilir? O bəzən görürsən, çox sün olur dişlər. İnsan güləndə uzaqdan deyir ki, məndə öz dişlərim deyildir. Yəni, bax, bu mərhələ necə keçir və məncə ən vacib mərhələdir bu. Ən vacib mərhələ odur ki, dişləri seçir pasiyent. Ki, pasiyent deyir ki, mən təbii istəyirəm, ya ağ istəyirəm, super bleach istəyirəm, super ağ istəyirəm. Ondan sonra biz onun yəni təklifini müzakirə edirik, kompüterlə göstəririk ki, bax burada bu olacaq, bu olacaq. Bunları siz edirsiniz. Biz edirik və deyir ki, doktor, mən sizə bıraxmışam. Onda alt üst implantasiyadır ki, tamamilə dişsiz çənə, əlillik, ağız problemi. O zaman biz təqdim edirik ağ dişləri. Yəni ağ dişlər daha məsləhətlidir, yəni daha görkəmlidir, daha estetikdir. O cəhətdən biz ağ dişləri məsləhət görə bilərik. Və ümumiyyətlə, mən görmüşəm sizin əl işlərinizi, bizim bir ümumi tanışımıza siz eləmişsiniz, çox razıdır. Oradan mən də baxdım və çox bəyəndim ki, yəni sünülük görsənmir. Yəni bu məncə çox vacibdir və sizin bir dediyimiz var həmişə o bir verilişlərdir, Hollywood smile, Hollywood təbəssümü. Təbəssümü, bu nədir? Odur ki, mərkəzi xətt düzgün yerləşdirilir, diş ətin, məsəl üçün, diş ətin səviyyəsi görünmür dodağın altından, ağ dişlər görünür, biraz iri dişlər görünür və super yəni, parıltı, super ağ struktur ki, dişlərin, pasiyent məsəl üçün danışanda, məsəl üçün güləndə ağız quruluşu diqqət cəlb edir. Yəni, baxılır ki, ağız dişləri nə gözəldir, nə superdir. Yəni, avtomatik olaraq pasiyentin ağzına, məsəl üçün, diqqət yönəldilir. Çünki dişlər çox ağdır, dişlər estetikdir, dişlər, yəni, onun konturları, anatomik strukturları, yəni, əyri-üyrüdür, simetrikdir, düzgündür və baxılır ki, insan baxanda zövq alır. Hollywoodda belə gülüşlər yox. Yox, var, oradan bəri gəlir. Yəni, siz özünüz bilirsiniz ki, bu innovasiyalar, sirkon dioksiddir, hətta sizin linzaları götürək. Yəni, mərkəz olaraq biz Amerika əsaslanıb, bunları bura gətirib, göstəririk ki, bu texnologiya orada 20 ildir, 15 ildir tətbiq olunur
Gəlin biz də burada istifadə eləyək onu. Ona görə əlbəttə onlar birdədir, sonra gəlib çıxır bizə. Lap yaxşı. İndi əsas məsələyə keçək. İnsanlar çox vaxt qaçırlar, deyirlər, implant qoymalıyam, yəqin ki, bu ciddi bir əməliyyatdır, yatmalıyam falan. Yəni, proses necə baş verir, nə vaxt işə qayıda bilər insan? Həmin gün işə qayıda bilər. İcra olunur 5-6 dəqiqə, həmin gün işə qayıtsın. Mən 5-6 dəqiqə implant qoyulur. Bəli, 5-6 dəqiqə implant qoyulur. O necə olur ki, 5-6 dəqiqə implant? Kiçik kəsik aparılır, implant qoyulur, yəni sümidə dəlik açılır, implant bağlanılır, yəni xüsusi vida. Bu sedasiya ilə olur. Sedasiya ilə də olar, yerli iynə ilə də olar. Ondan sonra, yəni onu edəndən sonra yarıya 1-2 tikiş qoyulur. Bitdi. Təyinat verildi. Antibiotika terapiya, qarqara, dieta, sulu duru qidalanma ki, ona zədələnməsin. Və pasiyent əvvəlki həyatına qayıdır. Vitamin D3 təyin edirik, kalsium təyin edirik ki, sümləşmə, osteoporozun qabağını almaq üçün sümləşmə daha mükəmməl olsun. Yəni beləliklə bitir. Bəs bir prosedura bir dəfə neçə implant qoymaq olar? 16-20 qoymaq olar. 16, 8-10 yuxarı, 8-10 aşağı sümük köçürməsi bu 1-2 saat vaxt aparacaq, amma onu artıq sedasiya ilə aparmaq lazımdır. Sedasiya yəni mükəmməl icra olunmalıdır, pasiyent inciməməlidir, ağrı olmamalıdır, stres olmamalıdır, təzyiq qalxmamalıdır, qlukoza qan atılmamalıdır, əgər şəkərli diabet varsa. Ürək tutmaları, yəni kəllə beyin yəni, gərgin olan hallar müşahidə olunmamalıdır. Yəni narkoz həkimin hesabına bunlar hamısı ləhv olunur. Bir qalır bir dənə işləmək. İşte. Deməli, məsəl üçün 16 dənə implant qoyduq, tikişlər atıldı və pasiyent gedir evə. Bəli. Sonra axırıncı son mərhələ nədən ibarətdir? 2-3 gündən sonra mümkündürsə dişləri yığırıq həmin implant üzərinə. İmidiyat lodging adlanır, dərhal yüklənmə. Ondan sonra 4 ay, 6 ay ərzində pasiyenti izləyirik müvəqqəti dişlərinə, baxırıq, ayda bir dəfə kontrol edirik, check-up edirik və ondan sonra daimi dişləri yerləşdiririk. 3D kompüter, sirkon dioksid, ya deyək metal keramikalar pasiyentin istəyinə görə. Belə bir sual var, həmişə verilir ki, Amerika istehsalı, yoxsa Çinin istehsalı və ya Almanya. Bax, bunu aydınlıq gətirərdiniz. Yaxşı sualdır. Biz Koreya implantından başlayırıq. Məsələn, bəzi insanlar deyir ki, məsəl üçün, İsrail implantları daha üstündür, mən istəyirəm İsrail. Məsəl üçün, biz İsraili 2005-2006-cı illərdə başladıq qoymağa, amma gördük ondan sonra uzaqlaşmış nəticələrdə ki, həqiqətən Cənubi Koreya implantları İsraildən üstündür. Onu internal hex gedir, məsəl üçün, daha yüksək səviyyədə sümi ilə birləşməsi, uzaqlaşmış nəticələrdə, məsəl üçün, İsraildə biz gördük sümi ətrafında, yəni implant ətrafında rezorpsiyalar, sovrulmalar. Koreyada biz bunu az izləyirik, çox az izləyirik. Ona görə biz Koreya implantlarını məsləhət görürük, standart büdcəyə görə. Amma pasiyentin mürəkkəb problemi artıqca, yaş, osteoporoz, sümi, kalsi problemləri və istəyisiz də kimi ki, daha high class istəyirəm, daha yüksək linzanı istəyirəm, daha yüksək səviyyədə görmək istəyirəm. O, bizdə də daha yüksək səviyyədə xidmət olsun, daha yüksək səviyyədə uzun müddət qulluq eləsin. İmplant səviyyəsini əlbəttə Amerika, İsveç qaldırmaq lazımdır. O zaman Nobel implantları, Almanya, İsveç implantları hansılar ki daha yuxarı, daha tez birləşir. Bioloji aktivdirlər, orqanikdirlər, sümi ilə birləşməsi mikro dəlikləri var. O dəliklərin hesabına yəni qan ora keçir və birləşmə daha güclü olur, daha tez olur. Və beləliklə Koreyadan başlayırıq, Alman, Fransa implantları tövsiyə edirik, daha yuxarı siniflər və son Nobel implantları, İsveç implantları, hansı ki ömürlü qulluq edir. Biz deyirik ki, bu implantlar ömürlükdür də, amma periodik olaraq 6 aydan bir? İlk 5 ildə 6 aydan bir, bir ildə bir dəfə kontrol keçmək lazım. Ondan sonra pasiyent, yəni 2 ildən bir, 1 ildən bir, heç olmasa gəlib göstərə bilər özünü. O zaman biz görürük ki, problemlər olmur. Çünki özümüz bilirsiniz, siz də kimi pasiyent görməyə bilər, biz görə bilərik həkim olaraq. Ona görə biz alarm deyirik ki, burada problem var, acil bir vəziyyət var, gəlin burada bir müdaxilə eləyək. Amma pasiyent bilməyə də bilər. Vidalar açıla bilər, sement boşala bilər, hansısa bir implantın boyun hissəsinə, diş ətinin altına iltihab prosesi keçə bilər, insan o yaşayırıq, illər keçdikcə zədələnmələr var, soğuq dəymələr var. Infeksiyon var. Bunlar hamısı var və müəyyən bir təsir implant deyək yad cisimdir, olur bədənin öz orqanı da. Yəni özümüz bilirik bunu. Və bu orqan ətrafında problem yarana bilər. Kiçik problemlər yarana bilər.
Bu küçük problemi həll etməyəndə, vaxtında müayinəyə gəlməyəndə küçük problem büyük problemə çevrilə bilər. Məsəl üçün ola bilər də, yəni deyirsiniz ki, problem oldu. O implantı dəyişmək olar, yoxsa necə? Dəyişmək olar, əlbəttə. Onun üçün 5-6 ay zaman lazımdır, vaxt lazımdır ki, onu biz gözləyək, sümük bərpa olunsun. Hı-hı. Həmin nahiyə yenə deşilsin, yəni dəlik açılsın, o və vida ilə implant bağlansın. Bu da xüsusi təcrübə, cərrahın təcrübəsi. Sözsüz də hər bir iş, özünüz bilirsiniz cərrah olaraq, yəni hər bir işdə təcrübə olmalıdır, yəni çoxlu-çoxlu keyslər, vakalar olmalıdır ki, pasiyenti o vəziyyətdən çıxartmaq və zərər verməmək. Əsas zərər verməmək. Bəli. Biz şəkərli diabeti olan pasiyentlərdən danışaq. Onlar bəziləridir ki, olmaz, yad cisimdir, köçürmə olmaz. Yəni bu mitlər var da hər bir yerdə. Əlbəttə ki, şəkərli diabetə xüsusi diqqət yetirmək lazımdır qlukozaya qanda olan. Ağızda infeksiya, çünki normalda ağızda qlukoza müşahidə olunmur, amma bu şəkərli diabetdə müşahidə olunur. Ora bakteriyalar, viruslar hücum eləyir və infeksiyalaşır ağız. O xüsusi qarqaralar, diet kontrol, yəni endokrinoloji məsləhət lazımdırsa. Antibiotik terapiya, biraz artıq yazır o antibiotikləri, qorxusu yoxdur, yəni və mikrobun bakteriyaların qabağını alır o beləliklə. Və bir implantlar birləşəndən sonra artıq qorxusu yoxdur. Heç bir qorxusu yoxdur. Pasiyent bizləndir, müşahidə altındadır. Yəni zamanəti var implantın, çünki pasiyent ikinci dəfə nə sizə, nə bizə ödəniş etmir. Yəni ona ehtiyac da yoxdur. Biz yəni bu maliyyəni bir dəfə klinikaya köçürür. Ondan sonra əgər bir hansı bir problem varsa, biz o problemin arxasında dayana bilirik. Sən doktor, hər yerdə, məsələn bizdə də var, biz deyirik şəkər xəstəsi, ona başqa keyfiyyətli linza olmalıdır, çünki göz tibbi problemi olur. Bu şəkər pasiyentlarında da linza implant seçimində fərq var? Yoxsa istənilən ölkə, yəni sizdə belə bir fərq yoxdur? Əlbəttə ki, biz məsləhət görürük daha yuxarı sinif implantları. Bir də ki, nəzarət lazımdır o pasiyentlərə, xüsusi yanaşma lazımdır. Və şəkər kontrolda olmalıdır. Əlbəttə ki. İndi balaca sirlər var ki, yəni həkim tərəfdən ki, biz digər həkimlərdən, yəni cərrah olaraq, məsəl üçün, öz protokollarımız var, yəni Amerikadan gələn protokollarımız var. Yəni onu biz pasiyentə özümüz açıb izahını yəni verə bilirik. Amma belə standart yanaşmadır, yəni diqqət cəlb eləyir ki, infeksiyalaşmasın yara. Başqa problemimiz yoxdur. Və mən tamaşaçılara da bir sir açım ki, mənim öz ətrafımda o qədər tanışlar var. Amerikadan sırf dişə görə Azərbaycana gəlirlər. Sözsüz, əlbəttə ki. Yəni, bu çox sevindiricidir ki, çünki həm qiymət, həm keyfiyyət baxımından vətənə gəlməkləri bu bizim üçün çox əla və qürur vericidir. Ümumiyyətlə, belə deyək, yəni dişlərin qulluq, dişlərin kontrolu normalda, məsəl üçün, yaş fərqi varmı, ildə neçə dəfə olunmalıdır? 6 aydan bir kontrol olmalıdır. Baxış, yoxlanış, rentgen kontrol bu formada kifayət edir. Rentgen olmalı. Lazım olsa ultrasəs təmizləmələr, scaling falan belə daşlar var, ərp var, implant ətrafında mikro iltihab var, yanaşma lazımdır. Amma implant əməliyyatı, yəni dediyiniz kimi qorxulu bir əməliyyat deyil? Yox, yox. Çox asan keçir, çox rahat keçir, ağırsız keçir. Demək olar, fəsadsız keçir. Ekranda gördüklərimiz elə bunlar? Bəli, implantların əkilməsidir, sonra üzərinə keçən dişlərdir. Bu xüsusi vidalar abatmentdir, bağlanılıbdır çənəyə, sonra diş strukturlarıdır. Bu müvəqqəti dişdir? Yox, bunlar artıq daimi dişlərdir, sirkon dioksiddir, metalsız konstruksiyalardır. Bunlar hamısı yəni, son nəticə olaraq göstərilir ki, pasiyent bu formada dişlərinə çıxıb getdi. Aydın da. Bir də diş törəmələrindən danışaq, yəni ki, bu kistalar olur, sümükdə. Bəli, bizim klinikada yüksək səviyyədə onların müalicəsi aparılır. Kista ultrasəs vasitəsilə, xüsusi piezo cərrahi üsulla çənədən xaric olunur və ora biz sümük materialları yeridirik. İnsan sümüyü qanla qarışdırırıq. PRF, yəni kütlə əmələ gəlir və PRF massa, yəni trombositlərlə zəngin plazma, PRF adlanır. O PRF-ı biz sümü ilə qarışdırırıq, xüsusi stick bone alınır, yəni yapışqan bone sümü. Və o sümü yara daxilinə doldururuq, bərpa eləyirik defekti, həmin boşluğu. 5-6 aydan sonra həmin nahiyə biz rahat-rahat implantımızı qoya bilərik.
Yəni ümumiyyətlə kistə nədir? Ha, bu nədir? Kistə bu xoş xəstəli törəmədir. Hansı ki bu yəni gedişatı xoşdur. Amma iltihab yəni mənbəyi olaraq, yəni kanal müalicəsi səhv gedibsə, infeksiya keçibsə ondan yaranır. Bədən o həmin o infeksiyanı kapsulaya alır və kapsulaya alandan sonra o infeksiya əgər müalicə tətbiq olunmursa, yəni çənəyi biz daxil edib yəni xüsusi alətlərimizi müalicə edə bilmirik, kanal root kanal treatment edə bilmirik. Xüsusi müalicə plomblarımızı edə bilmirik və kanalı yuyub təmizləyə bilmirik. Həmin o yəni kapsul başlayır böyüməyə çənə daxilində olur granuloma. Ondan sonra olur kista granuloma, onlar olur sonra olur kistanın çənənin kistası. Və çənənin kistası artıq yəni yarım santimetrdən yuxarı yəni müalicəyə tabi olmur. Çox vaxtı cərrahi müdaxilə ilə həm kanal müalicəsi, hətta görürük ki, dişin çəkilməsi də lazım olsa tətbiq olunur burada. Gələcəkdə implant müalicəsi, yəni implantın qoyulması bu gəlib çıxır 1 illik reabilitasiya. Ona görə bu kistaya gətirib çıxartmaq yəni məsləhət deyil. Vaxtında diş karies oldu ya pulpit diş ağrıdısa doktora getmək lazımdır. Kanalları düzgün doldurmaq lazımdır. Kariesi plomlamaq lazımdır və kontrol rentgenləri yapmaq lazımdır. Etmək lazımdır ki burada kök zirvə, dişin kökü bağlansın, obturasiya olsun xüsusi yəni materiallarla. Əks halda kök dolmayanda 2 mm, 3 mm boşluq qalanda başlayır infeksiyalaşma və verir çənə infeksiyasını və kista başlayır əmələ gəlməyə. Yuxarı çənədə xüsusən bu riskdir. Ona görə bilirik ki, burun ətrafı ciblər var, sinuslar var. Orada haymarit ola bilər, sinusit ola bilər. İnfeksiya keçə bilər burun ətrafı ciblərə. Hətta elə dişləri çəkəndə də boşluqlar açılır, perforasiyonlar olur, ondan sonra yanaqdan gələ biz diş ətri götürək, ağız boşluğunu tikək, onun xüsusi cərrahi yəni texnik lazımdır və ona görə diş doktoru da hələ dişləri çəkəndə də problemə keçir. Ondan sonra yəni xəstəxanaya gətirir ya digər cərrahın yanına. Ona görə bunlarda da diqqət eləmək lazımdır. Yəni bunları biz hamısını yüksək səviyyədə icra edirik, yüksək səviyyədə klinikada onların müalicəsi aparılır, hələ çətin mürəkkəb dişlərin çəkilməsidir, kistaların müalicəsidir, bu sinusit qaymır cibin infeksiyasıdır, yad cisim düşürsə, yad cismin xaric olunmasıdır. Xüsusi ultrasəs piezo cərrahi yəni üsullarla aşağı çənənin məsələn üçlü siniri daxil gedən plom materialları, yəni xüsusi materiallar müalicə zamanı kanalın içinə keçib siniri sıxır. Yəni aşağı çənənin dodağın yarıya qədər Vincent simptomu adlanır. Keyli əmələ gətirir, problem verir. Bunları biz kanalda, sinirin üzərindən xüsusi yəni ultrasəs üsulla biz onu zədəsiz xaric edə bilirik. Həmin sümük materiallarla o nahiyəni bərpa edirik və məsələ aradan götürülür. Aydındır, təşəkkür edirəm. Bəs məsəl üçün bu implantlar əks göstəriş kimlərə olmaz? Əks göstəriş bilirsiniz siz də kimi aktiv virus infeksiya, əgər bu aktiv hansı bir virusdur və aktiv vərəmdir, şua xəstəliyidir, aktiv mərhələsidir. Kəskin infarkt, kəskin insult 6 ay keçməyibsə əks göstərişdir. Bir də hamiləlik dövrü. Yəni hamiləlik dövründə əlbəttə ki implant qoymaq düzgün deyil, çünki sümük yəni uşağa ötürülür və rezorpsiya baş verir, osteoporoz baş verir. Orada əlbəttə ki düzgün deyil bunu etmək. Bir də 13-14 yaşa qədər məsləhət deyil. Biz 14-15 yaşdan başlayırıq implantları qoymağa. Çünki uşaqda xüsusi diş olmayan nahiyələr var. Onları tək-tək qapaqları edirik ki körpə edəndə, çənə böyüyəndə bu problemdir. Yəni 14 yaşdan sonra məsləhət görülür. Belə yaş məhdudiyyəti yoxdur. Yəni 14-dən yuxarı və yuxarı 90 yaşında 90, da pasientimiz olub implantı qoymuşuq. Heç bir problem yoxdur. Amerika üzündə 95-96 yaşında biz pasientlər gördük ki, klinikada o implantlar qoyulurdu. Heç bir, hətta iynə ilə, belə sedasiya ilə. Bəli, gəlib otururdu. Sağlam adamdır. Təzyiqi normaldır, şəkəri yoxdur. Sadəcə yaşı 95. Dirdi ki, implantımı yəni qoy, mənim dişim yoxdur. 1 ya 2 dişi yox idi. Bütün dişlər ağızda idi. Və o pasienti müalicə edirdilər. Ən maraqlısı keçən görüşdə də dedim sizə ki, mən əməliyyat öncəsi pasientim, dişinizi çəkdirmisiniz, dişinizi çəkdirmisinizsə, deməli alergiyanız yoxdur. Siz bizdən sonra sığortalanırıq.
Bəli. Çox təşəkkür edirəm. Bilmək istəyirəm, ümumiyyətlə, bir də bu ağıl dişlərindən danışardınız bizə. Ağıl dişlər mürəkkəb dişlərdir, çətin dişlərdir. Onlar 14 yaşdan, 12 yaşdan sonra ortodontik müalicəyə görə çəkilməlidir. Hətta böyüklərdə də böyük problem yaradır. Ona görə 4 dənə ağıl dişi, 4-ü də xaric olmalıdır. Ki, həmin diş nahiyəsində irinlənmə baş verə bilər, infeksiyalaşma baş verə bilər. Çənə nazikdirsə, o nahiyədə infeksiyalaşır, kista böyürsə, hətta çənəni sındıra bilər. Patoloji sınıq əmələ gələ bilər. Ona görə vaxtında bunları xaric eləmək lazımdır. Bizim klinikada yüksək səviyyədə ultrasəs cərrahiyyə mövcuddur. Piezo cərrahi üsulla biz bu dişləri xaric edirik, siniri zədələnmədən, damarları zədələnmədən, şişkini az olmaq şərti ilə. Yəni, yüksək səviyyədə 4-ün 1 vena daxili sedasiya altında, narkoz altında biz 4 dənə ağıl dişi xaric edə bilirik. Amma pasiyent istəyirsə, bir-bir də çıxarda bilər, heç bir problem yoxdur. Amma dişlər hökmlə, ortodontik müalicə öncəsi, breket öncəsi, bizim çənə əməliyyatımız öncəsi, yəni plastik cərrahiyyəsi öncəsi bu ağıl dişlər xaric olmalıdır. Can Güdənin sponsoru Medical Park Hastanələridir. Türkiyənin ən köklü və təcrübəli sağlamlıq qruplarından biri olan Medical Park Hastanələri 1993-cü ildən bu yana Türkiyənin 17 şəhərində 27 xəstəxana ilə fəaliyyət göstərir. Medical Park Hastanələri hər kəs üçün sağlamlıq divizi ilə Türkiyənin hər yerində yüksək standartlara uyğun səhiyyə xidmətləri təqdim etməklə yanaşı, apardıqları elmi araşdırmaları ilə təkcə Türkiyədə deyil, dünyada da qabaqcıl sağlamlıq qrupları arasında yer alır. Əziz tamaşaçılar, Can Güdən Medical Park Hastanələrin sponsorluğu ilə davam edir. Studiyamızın qonağı Araş Estetik Klinikasının ağız və üz çənə cərrahı implantoloq doktor Sənan Xankişiyevdir. Sən doktor, gəlin ekranda olan bu pasiyentlərlə bir bizə izah verərdiniz. Burada gördüyünüz kimi dişsiz pasiyent idi, 65 yaşında bizə müraciət eləmişdi və protezi gəzdirə bilmirdi. Protezi gəzdirməyən də bu ciddi problemlərdir. Pasiyent yemək yiyə bilmir, qidalana bilmir, estetik qüsuru var, həyat keyfiyyəti pozulub, hər gün yuyur protezi, qoyur kənara, sonra götürür, yenə yaxalır, taxır, taxa bilmir, kleyə qoyur, xüsusi yapışdırıcıya qoyur. O yapışdırıcı da, yəni, bioloji yəni, zərərsiz olsa da, hər gün mədə bağırsağa həmin o yapışdırıcı udulur, gedir və bu hamısı problemdir. Yəni, implantlar qoyuldu. Və ondan sonra implantların üzərinə, məsəl üçün, baxın, implantların üzərinə belə formada dişlər yığıldı. Və təbəssüm liniyası gördüyünüz kimi normaldır, pasiyent rahatdır, yəni sevinir, heç bir problemi yoxdur və protezdən azad olunur. Beləliklə, biz bir çəniyə 4 dənə implant yerləşdirsək, bizim heç bir problemimiz olmayacaq. 4 dənə implant kifayət edir ki, protezdən azad olmağa. Amma imkan verir, yəni çənədə imkan varsa, şərait varsa, sümi yazdığı yoxdursa, ən azı 6-8 pasiyent qoya bilər. Yəni minimum 4 dənə, olonfo adlanır, hər şey 4 üzərində. Həmin bu konstruksiya, həmin pasiyentin təbəssüm liniyası, estetik baxımdan əla, ki, həyat keyfiyyəti yuxarı, ki, heç nə çıxartmır, heç nə taxmır, heç nə... Yəni 4 implanta bərk edilir. Bəs edilir, bəli. Bu yaşlı pasiyentlər üçün? Kimin maliyyəsi çatmır ki, 6-8 implant qoymağa, sümü köçürməyə? Yəni, 4 implant kifayət edir. Sümü köçürmə dediyiniz, o ayrı bir əməliyyatdır? Ayrıca bir əməliyyatdır. İmplant qoyulma zamanı çənədə balaca boşluq açılır. O boşluq hesabına sinus elevasiya olunur, qaldırılır. Və ondan sonra həmin nahiyyə sümü doldurulur, altdan implantlar qoyulur. Və biz o dişsiz vəziyyətdə, yəni bu formada çıxa bilirik. Amma hər dəfə pasiyent edə bilmir onu, maliyyəsi problemi var, yəni sümü doldurmaq istəmir, 6 ay gözləmək istəmir.
Əgər seçim varsa, 4 implant sümü köçürmədən, əlbəttə ki, niyə yox. Amma təəssüf ki, biz görürük bəzi pasientlarda hətta 4 implantı da qoymaq olmur. Yəni onlarda da sümü materialı tətbiq olmalıdır. Onda minimum 4 dənə implant və sümü materialının qoyulması. Yəni seçim bizdən asılıdır və pasientlə müzakirə eləmək lazımdır bunu. Aydındır. Digər bizim slaytda göstərərdiniz bizə. Bu aşağı çənədir. Görürsünüz, burada da 5-6 implant qoyulur. Aşağı çənədə xüsusən protez ümumiyyətlə durmur, çünki orada dil var, yanaq var və o protezi çıxardır ağız boşluğundan və pasientlər ağız boşluğundan əlil olur və əlilliyi aradan götürmək üçün bu formada implantlar qoyulmalıdır və o implantlar üzərinə bu formada dişlər keçir. Yəni dişlər keçir, yapışdırılır ya xüsusi vidalarla bağlanılır və pasient çox məmnun qalır. Ona görə ki, protez 20 il, 10 il, 15 il istifadə olunur. Yəni ümumiyyətlə dişsizdir, protez qoymağa qorxur. Cəmi 4 implant yerləşdirilir və 4 implantla vəziyyətdən çıxır. Və o üstünə qoyulan o protez olur da, o daha çıxmayan konstruksiyası, çıxmayan metal keramika, çıxmayan sirkon dioksid, metalsız keramika. Bunlar hamısı, yəni bu körpü deyil ki. Körpü vari, çıxmayan protez, çıxmayan protez. Çıxmayan. O anadan gəlmə öz dişi kimi də. Yəni bizdə qapağın qoyulması da o da sünni protezdir də, deyək, orqanın əvəzedicisi bir olan bir amil. Burada da protezdir, amma çıxmayan konstruksiya, vida ilə bağlanan çənəyə, sementlə fiksasiya olunan, yəni onlar daha yaxşıdır, daha keyfiyyətlidir. Bu forma, maliyyə də az sərf edirlər. Maliyyə əlbəttə ki, az, yəni az sürətlə, tez, ağrısız, şişkinliksiz, problemsiz bu əməliyyat icra olunur. Və uzun müddətli? Əlbəttə ki, uzun müddətli. Ən azı 15 il, 20 il. Yəni, yaşlı insandır, gəlib 60 yaşında, 65 yaşında. Ən azı onun 80-85 yaşına qədər, 90 yaşına qədər bu konstruksiya qulluq eləcək. Ən azı. Yəni, əgər sadə implantdan istifadə eləsə, əgər biz bahalı, hansısa bir keyfiyyətli, high class, yəni bioloji aktiv implantdan istifadə eləsək, onun ömrü 10-15 ildə ondan artıq olacaq. Bir də baxın, bu ağarmalar var, zoomla edirsiniz də sizcə? Zoomla da edirik, yəni xüsusi sirkon, pres, farfor, keramikalar istifadə edirik ağ rənglərdən. Biz ağ rənglərə daha çox üstünlük veririk ki, estetik baxımdan daha gözəldir, daha yəni mükəmməl görünür, daha sağlam görünür. Yəni sarı rənglər biraz yaş vermə rəngləridir, yəni yaş yuxarı, sarı rənglisə deməli 80-90 yaşında insanın dişidir. Məsələn, biz xaricdə elə görürük. Amma diş yoxdursa ümumiyyətlə, 600 kənələrdə implantlar qoyulubsa buradakı kimi, əlbəttə ağ rəngdən bir istifadə eləmək daha məsləhətdir. Deməli, bir də insan öz təbii dişləri var da, yəni, amma ağartmaq istəyir. Sizdə hansı metodlar var, yenilik? Bizdə laser zoom bleaching var, lazerin ağartma, sadə kimyəvi üsulla, yəni profilaktik ağartma proseduraları ki, dişin öz rənginə qaytarır o prosedur. O formada biz edə bilirik onu. Ən yaxşı əlbəttə laser zoom bleachingdir. Laser hesabına bir gündə icra olunur. Pasient birinci gəlir, daşlarını təmizləyir, ultrasəs skinning aparılır. Ağız boşluğu sağlam olandan sonra xəstə dişlər olmadan, karis olmadan, cərrahi yara olmadan ağardılma həyata keçirilə bilər. Belə bir təcrübəm olmuşdu, istəyirdim siz də bir fikrinizi bildirərsiniz. Məsələn, mən Amerikada bir diş pastası almışdım, hansı deyir ki, 3 istifadə çox ağarma verir. O ağartıdan sonra dişlərimdə çatlar mən hiss etdim və belə pastalar bizdə, ölkəmizdə də satılır. Yəni, insanlar onu həkim nəzarətsiz istifadə uzun müddət edə bilərlərmi, edə bilsələr nə zərəri olar? O məsləhətdir, o uzun müddət. Ona görə ki, orada hiperesteziya, yəni çox həssaslıq yaradır dişlərdə. Dişlərdə istiyə soğuğa çox böyük reaksiyalar olur. Ona görə sonra xüsusi lakla, fotorlak terapiya ilə minə qatına gərək onları lak vasitəsilə örtülsün ki, hissiyyət azalsın. Onu qısa müddətli istifadə eləmək məsləhətdir. Hə, qısa müddətli. Gəlin indi çənə anomaliyalarından danışaq. Ən çox hansı anomaliyalara rast gəlirsiniz? Ən çox klas 3, yəni adi dildə deyək, aşağı çənənin böyüməsi, makrognatiyası, yuxarı çənənin inkişafdan geri qalması, hipoplaziyası müşahidə olunur. O xəstəlik 13-12 yaşdan müşahidə olunur pasientlərdə, xüsusən genetik xəstəlikdir,
ana yəni anadan keçir, atadan keçir, ya yaxın qohumluqdan keçir. Kimsə onu əlaqələndirir nə iləsə, ki yıxıldı uşaq, top dəydi, nəsə. Amma yox, bu genetik qüsurdur və pis vərdişdən də əmələ gələ bilər. Barmaq sovurmaqdan xüsusi yəni pis vərdişlərdir və o pis vərdişlər az faiz təşkil edir. Bir də ana bətində virus infeksiya, məsəl üçün mikrob infeksiyası, onlar hamısı ki 3-cü 4-cü həftələrdə inkişaf bilirsiniz ki əng birləşir, çənə birləşir, yəni əmələ gəlir, diş əti falan. O ana bətində xüsusi patologiyalarda səbəb olur. Ona görə də gəlir uşaq doğulur qüsurla. 14-15 yaşında müraciət edəndə artıq geç. Və qüsur böyüdürsə, əyrilik çoxdursa, əlbəttə ki biz breketlə hazırlayırıq. 17 yaşında, 18 yaşında pasiyentə əməliyyat alırıq. Amma pasiyent 20 yaşında gəlirsə, 25 yaşında artıq birbaşa bu əməliyyatdır. Breket və müalicəsi, ağıl dişin çəkilməsi, pasiyentin hazırlanması, xüsusi rentgenlərlə ölçülməsi, modellər ağızdan alınır və biz bu kompüter vasitəsilə baxırıq. Harda çənəni, hardan kəsmək lazımdır, kiçiltmək üçün, yuxarı çənəni önə çıxartmaq üçün. Və ondan sonra da 10 ay hardasa breket müalicəsi davam olunur. Bu əməliyyatlar ağız daxili üsulla, piezo, ultrasəs cərrahi üsullarla icra olunur. Şişkinlik az, zədələnmə az, az miqdarda keyli olur aşağı dodaqda, xüsusi bu nahədə. Yəni çünki sinir, üçlü sinir zədələnir və geriyə doğru çənə gedəndə burada xüsusi keyli olur. O keyliyi də tədricən 6-7 ərzində, 1 il ərzində keçir. Xüsusi çənə ucunda genioplastikalarda biraz artıq qalır. Çünki genioplastikada çənə ucu kiçilirsə və qabağa verilirsə ya yəni yumurlaşdırma formasını biz istəyirik əmələ gətirək. Bu piezo ilə edirsiniz. Piezo ilə, bəli. Orada biraz keymə artıq qalır, amma keçir. Beləliklə, bunlar hamısı ultrasəs, piezo cərrahi ilə icra olunur. Ağız daxili üsulla, izdə çapıqlar qalmır, deformasiyalar qalmır. Yəni breket vasitəsilə diş əyriliyi tam aradan götürülür və bu pasiyentlər bizə müraciət edə bilər. Pasiyentlər rentgenlər, kompüter tomoqrafiyadan keçə bilər. Xüsusi lateral yəni rentgenoqramadan da keçəndən sonra çənənin uzunluğu biz ölçüb yəni baxırıq. SNA, SMB indeksləri var. Yəni həkimlər bilər onu. O indekslara əsasən bilirik çənə nə qədər geri getməlidir və yuxarı çənə nə qədər qabağa getməlidir. Sən doktor, onda belə çıxır ki, yəni o yaş artdıqca proseslər daha çətinləşir, daha uzun müddətli olur. Onda uşaqlar bu çənə problemi ilə dərhal müraciət etməlidirlər mütəxəssis üz çənə cərrahına. Əlbəttə ki, 11-12 yaşında əgər əməliyyat istəmirsə 17-18 yaşında 11-12 yaşında müraciət eləməlidir. Problem olan kimi müraciət eləməlidir. Amma problem 11 yaşında çıxır. Uşaq yəni onu görür ki, çənəsində qüsur var, uzunluğu var, əyriliyi var. Yuxarı çənə, aşağı çənə ilə görüşmür. Yəni dişlərin deyək belə kontaktları yoxdur. Bir-birinə dəymir. Aşağı çənə öndədir, yuxarı çənə geridədir. Birbaşa müraciət eləməlidir. Bir də o diş kontaktı nə qədər önəmlidir bizim üçün? Çox önəmlidir, çünki diş kontaktı olmadan çeynəmə həzm funksiyası pozulur, hətta oynaq xəstəliyi yaranır. Ona görə yəni bu diş kontaktı, çox sayılı diş kontaktı, okkluzyon kontakt çox önəmlidir. Yəni hətta dişi yığanda da, yəni implant üstü konstruksiyalarda da dişi yığanda da çox sayılı kontakt olmalıdır. Çünki həmişə bu kontakt məsələsini eşidirik ki, o kontakt düzgün deyil, onun müalicə olunmalıdır. Yəni bu çox düzgün yığılmalıdır laboratoriya texnik tərəfdən. Düzgün hazırlanmalıdır. Biz də onu düz çək edib, yoxlayıb pasiyentə təqdim eləməliyik. Yəni yüksək səviyyədə. Belə bir məqamı sizlə biz bölüşdüyü efir öncəsi də, yəni bu son zamanlar pasiyentlərdə, məsəl üçün əməliyyata bizdə gedən pasiyentlər əməliyyat öncəsi analizlərin əksəriyyətində, yəni tez-tez rast gəlir ki, hepatit B, hepatit C çıxır. Yəni bu tendensiyanın belə artmağa doğrudan biz otururuq, deyirik, niyə belə bu qədər artır? Yəni bu həm stomatologiya, indi qoyduq qırağa, bu gözəllik salonları falan, mən bilirəm ki, bunların da əhəmiyyəti var. Amma ümumiyyətlə, bunun önəmi, bu sterilizasiyanın önəmi stomatologiya, o haqda danışardınız. Çox önəmli bir mövzudur. Əlbəttə ki, sterilizasiya yüksək səviyyədə olmalıdır, düzgün olmalıdır. Sterilizasiyanı pozanda, sizdə də elədir, burada virus və mikrob, bakteriyalar ölmür. Bizdə klinikamızda yüksək səviyyədə bu sterilizasiya, hətta biz tapşırıq həmişə 2 qat eləsinlər. Çünki kifayət qədər vaxtımız var ona, kifayət qədər işçilərimiz var.
Niye ki iki kat eləmir ki, sığorta etməyə bu proseduru. Məhluldan keçir avtoklava, açıq üsulla paketsiz, bağlı üsulla paketli avtoklav olunur. Ondan sonra, hətta məhluldan sonra virus, vərəm, sifilis, spit xəstəliyi, məsəl üçün gepatitlər hamısı yəni, mövcud olmur. Ona görə ki, bu məhlul kifayətdir onları öldürməyə. Avtoklavdan sonra yəni 200% garansi var ki, yəni mümkündür. Ona görə o sterilizasiya bu formada həyata keçsə heç bir problemi yoxdur. Pasiyentlər bizə müraciət edə bilər və bilməlidir ki, bizim sterilizasiyamız yüksək səviyyədədir. Sizin yəni bu cəhətdən də bilirəm ki, fərqlidir sizin mərkəziniz. O fərqlərinizi deyərdiniz sizdə. Birinci növbədə sterilizasiya, ikinci növbədə bizdə iş təcrübəmiz. Artıq 20 ildir biz cərrahiyyədə yox. Tibb universitetin müəllimiyik. Bu iş üzrə dərs deyirik. Ona görə biz gündəlik bunları təkrar edirik, protokolları, yanaşmaları. Xüsusi Amerika protokolları ki, o diş implantasiya, yəni orada üzvüyü, klinikanın yəni, daxilindəyik. Hər ildə iki dəfə gedirik, baxırıq, öyrənirik nəyisə özümüz üçün. Bunlar tətbiq olunur. Bir də diş konstruksiyaları. Biz bunları yığırıq yüksək səviyyədə 3D vasitəsilə, xüsusi printlərlə, xüsusi plasmas hazırlanmaqla, PMMI-lar. Biz bunları təqdim edirik, ondan sonra keçirik daimi konstruksiya. Və bu, beləliklə, həm diş konstruksiyaları yığılması yüksək səviyyədə, həm cərrahiyyə ikisi bir yerdə biz pasiyentə yüksək səviyyədə nəticə verə bilirik. Sən doktor, Vinir eləyirsiniz? Bəli, bizim klinikada icra olunur Vinir. İcra olunur. Bəli. Ümumiyyətlə, mən sadəcə bir ətrafdan o təbiliyə üstünlük verən bir insan kimi deməkdir. Yəni, hərdən baxırsanız, çox sünüdə, yəni bu qədər sünü olmağın mənası onu nədir? Onu düzgün mütəxəssis olmalıdır, düzgün dişlər yonulmalıdır. Yəni, siz mənə razısınız. Bəli, yəni onu düzgün hazırlayandan sonra və texniki tərəfdən bunu kompüterlə düzgün kəsib hazırlayandan sonra əlbəttə o sünülü itəcək. Amma ki, biz görürük, təəssüf ki, çox-çox ucuz yanaşmalar, çox-çox aşağı qiymətlərlə, yəni hətta biz öz çırkon ziaksid dişlərimizi, yəni elə qiymətlər eşidirik. Yəni Instagramda məsəl üçün belə reklamlar gedir, özünüz bilirsiniz, sizdə də yəqin konkurentlər var o formada ki, necə bu qiymətə bu linzanı qoymaq olar? Ya necə bu qiymətə bu göz əməliyyatı icra eləmək olar? Düzdürmü? Bizdə də yəni gəlib deyirlər məsəl üçün bizim qiymətdən 3 qat, 2 qat aşağı deyirlər məsəl üçün. Bax burada keyfiyyət hardadır? Burada sterilizasiya olmalıdır, burada keyfiyyət olmalıdır, burada texniki cəhətdən düzgün, yaxşı materiallarla hazırlanmalıdır. Klinikanın xərcləri var, klinikanın materialları var. Və beləliklə, bunlar hamısı nəzərə alsaq və Vinirin hazırlanma proseduru nəzərə alsaq, əlbəttə, heç bu ucuz prosedur deyil və sünnilik olmamalıdır və yüksək səviyyədə nəticə olmalıdır. Ona görə bu aşağı maliyyəsi olan dişlər, olan çırkonlar, olan implantlar yəni bilirsiniz ki, xüsusi məna daşıyır. Ya bu reklam xarakterlidir, ya burada kimsə yeni başlayır bu proseduru aparmaq üçün. Ən son. Bəli, yəni bu formada. Amma bunun özünüz bilirsiniz, yüksək səviyyədə bu iş aparılırsa, biz bunu Amerikadan gətirirsə və bu 30 il öncəsi orada aparılıbsa və biz burada bunu deyirik, bəli, o protokola uyğun eləyirik. Yaxşı, o protokol orada minlərlə dollarla hesablanır. Bəs biz onlardan daha üstün olduq ki, bunu bir neçə 100 manatla biz bunlardan yaxşı elədik. Yəni, onu müqayisə eləmək lazımdır ki, oradan gəlir və orada neçə min dollarla bu müalicə tətbiq olunur. İmplantların minimal qiyməti neçə olur? Bizdə kariyer implantı, bu Xəzər TV-nin əvvəlindən biz o, yəni, düşünmüşdük ki, pasiyent gəlsin, bizi seçsin və müqayisə edəndə, ki, digər klinikalarını biz bilirik də, yəni pasiyent gəlir bizim klinikaya, sonra gedir digər klinikaları müqayisə eləyir ki, maliyyə probleminə görə. Yəni, minimal qiymət 380 manat qoyulub, kariyer implantı, zamanəti 10-15 il, yəni dişlərin çəkilməsi ora daxildir. Yəni, minimal qiymət budur, endirimli aksiya vaxtı, yəni minimal qiymət budur. Amma daha yuxarı artıq o bəli, daha yuxarı implantlar var, keyfiyyəti yuxarı. Və ömürlük zamanət verilən implantlarımız var, Nobel implantları, İsveç implantları. Əlbəttə, onlara da 30% endirim var. Pasiyent onun çox xüsusi klinika gəlib, bizlə müzakirə eləyə bilər bunu, check-up'dan sonra, yoxlanışdan sonra və biz onları təqdim edə bilərik onlara. Yəni, endirimli qiymətlə, ən minimal qiymət yəni, nədirsə,
biz o yanaşmayla pasiyenta yani yanaşabiliriz. Ve uşaqlarla sadəcə bir sual verim, stomatoloq, cərrah kimi. Bu breketlerin hansı yaşdan qoyulmağı daha məqsədə uyğundur? 11-12 yaşdan başlanır və yuxarı sərhədi yoxdur. Yəni pasiyent 50 yaşında da diş əyriliyini düzəltmək istəyirsə, breketi qoyub düzəldə bilər. 600 çənədən gedir söhbət. Məsələn, 600 çənə bir yerdə yığılır. Bir yerdə yığılır. Bəli, bir yerdə yığılması və ağıl dişin çəkilməsi tövsiyədir. Ağıl dişlər hökmünə çıxmalıdır, xaric olmalıdır. Bəs məsəl üçün diş əyriliyi, 30 yaşından yuxarı diş əyriliyini breketlə yenə düzəltmək? Əlbəttə ki, 30 yaşından 30 yaş nədir ki? Bu pasiyent müraciət edir, rentgen müayinəsi aparılır, ağıl dişi varsa çəkilir, ondan sonra breket qoyulur və bir il ərzində icra olunur bu iş. Yəni müalicə çox asandır. Amma breket taxıldıqda insanın qidası pozulur, yeməyi? Yox, müəyyən genetik qidalanmalar olur, yəni sərt yemək biraz çətin olur, amma yəni bunun bir ziyanı yoxdur. Heç bir problemi yoxdur. Aydındır, təşəkkür edirəm. Sən doktor, son olaraq bizim tamaşaçılara nə demək istərdiniz? Pasiyentlər, xüsusən də dişsiz çənələrdə, protez gəzdirən pasiyentlər, dişləri çəkən pasiyentlər, körpüləri sınan, körpüləri itirən pasiyentlər müraciət eləməlidir cərrahlara, həkimlərə, stomatoloqlara ki, vaxtı-vaxtında sümü itkisi getməsin, diş əti sovrulmasın, irinləmələr baş verməsin, sümü qaçmasın ki, böyük əməliyyatdan sonra bu pasiyent imtina edir. Vaxtında problem oldu, protez durmur, gəlsin doktora. Diş sınıbdır, gəlsin, çəksin, implantını qoysun. Körpü sınıbdır, gəlsin, bərpa eləsin. İllərlə biz görürük, pasiyent problemlə, illərlə gəzir. Ağız obezidir, cavan qadındır ya cavan oğlandır, rengine baxanda elə bilsin, 80 yaşı var. Ona görə vaxtında gələndə, rengində də, üzdən də yaşı uyğun eyni olsun. Amma rengində biz görürük, 80 yaşında insanın ağzı çənəsidir, baxırıq üzünə 30-35 yaşında. Vaxtında gəlmək lazımdır. Maliyyəni əlbəttə düşünmək olar. Amma maliyyədən öncəsi sağlamlıqdır və problem varsa müraciət eləsin. Təşəkkür edirəm. Mütləq mən də sizinlə tam razıyam. Çox təşəkkür edirəm. Studiyamıza gəldiniz. Maraqlı söhbətimiz oldu. İnformasiyalar yığdıq biz də. Əziz tamaşaçılar, studiyamızın qonağı Araş Estetik Klinikasının ağız və üz çənə cərrahı implantoloq doktor Sənan Xankişiyev idi. Medical Park Hastanələrinin sponsorluğu ilə Can Güdənə baxdınız. Təşəkkür edirəm. Sağ olun. Sponsor: Medical Park Hastaneleri.